Mən toyun vaxtını təyin eləmişəm. Toy ölməyə razıyam. Nə danışırsan, ey səni? Məsələn, çatdıqları gələn buyurun. Tevbənə Ramızın toy dəvətnaməsini verib gedir. Az burada əməlli başlı söhbət var, itiz elə. Oğlan evi kəl, dayan, oğlan evi kəl, buyur başıma xeyir. Bacanaqlar serialı 15 oktyabr saat 21-də. Baş sponsor Min Bərəkət Halal Nemət və Megastore mağazalar şəbəkəsi.